Salam hörmətli izləyicilər. Bugün bazar günü 30 aprel 2023-cü il. Füzuli mal bazarından xoş gördük hər birinizi. Hörmətli izləyicilər, kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın. Zəhmət olmasa əziyyətə qiymət verin. Bərəkətli olsun qardaşım. Allah bazarın versin. Neçə deyirsən bu ne? 21.5. Neçəndi baladır? 3-cü bala olsun. Südü nə qədərdir? Südü 8 litrdə südü. Balası yekə 2. Alan olsa sonu nədir sonu? Alan olsa, pul sayan olsa. Real alıcı 20. Yaxşı çək. Bizə 100-də gəlir. Bərəkətli olsun əmi. Allah bazarın versin. Neçəyə deyirsən bu inəyi? 2800 manat. Neçəndi baladır? 6-cı balası. Südü nə qədər? 10 litr. Həkəm aldı. Yaxşı yesəli artıq verər. Quru ilə. Quru ilə 10 litr. Balası da erkək. Neçə günlükdür balası? Ayda. Hə, ayda. Əlaqə nömrəsi qeyd eləyirsə. Hadi. 051 617 42 34. Kim almaq istəsə əlaqə saxlar. Qapında var yoxsa olanın bir dənə budur? Bunu satır. Bəsim mən bazara çıxmışdım. Ki ağa. Bərəkətli olsun əmi. Allah bazarın versin. Neçə deyirsən bu inəyi? İnəyi neçə deyirsən? 4500. Yox da real qiymətini deyək də. Orada da baxanlar sənin kimi əmilərdir. Ha, 2000-ə. 2000-ə. Nə qədər südü var? Südü 4-5 litr. 4-5 litr. Balası heç etki? Dişi. Neçənci qarındır bu? İkinci. Allah bərəkət versin. Allah bazarı versin. Sağ ol, qədər. Sağ ol. Çox sağ ol, minnətdaram. Ha, eşra. Bərəkətli olsun qardaş. Bu neçə? 20 şey. Boğazdır, elə mi? Hə, yetik. Yetik boğazdır. Neçənci qarındır? İkinci qarındır. Hörmətli izləyicilər, belə bir düyü var. Qardaş 21-ə deyir. Üst döşündən 8 litrdə süd verir. Yanında bir dənə dişi balası. Hörmətli izləyicilər, bu belə bir nə var? 5-ci qarına 12-13 litrdə süd verir. Qardaş 2500 manata da deyir. Aşağı yerdə var. Süd duman. Buyurun, baxın. Nömrə qeyd eləyirsə. 719. 050 nə? 051. 719. 3378. Neçə deyirsən qardaş bana? 1550. Balası erkəkçi. Südü nə qədər olur? Neçənci qarındır? 3-cü qarın. Bərəkətli olsun qardaş, Allah bazarı versin. Neçəyə deyirsən? 2200. Nə qədər süd verir? 12 litr. 12 litr. Neçənci baladır? 3-cü. Erkək dişi balası? Dişidir, damazlı. Allah bazarı versin qardaş. Sağ ol, sağ ol. Elə bir cümalatda bazarsın da süt maşını. Apar. Bu ondan çox.
Salam qaqa, sabahın xeyir olsun. Bərəkətli olsun heyvanınızda. Neçə ilədir bu danalar? Bu 15 yarımdan. Dişi 15 yarımdan, eləmi? 17 Bunlar 16 yarıma, o da 17-yə. 19-a. Hardan gətmisiniz bunları? Yuxarı Aran kəndindən. Bu səhv eləmirəmsə bu Hüsal qardaşın malıdır da bu Yuxarı Aranından. Maşallah, Hüsal qardaş qəşək danalar saxlayır. Allah canına dəyməsin. Onun familiyası nədir? Abbasov Hüsal. Abbasov Hüsal dəyərli qardaşdır. Belə danalar saxlayır. Halaldır valla. Qardaş, bunlar neçə ilədir? 17 yarımdan. Bu boz 17 yarımına, bu ikisi də 19 yarımına. Az el də çəkir, qaz el dədir. Qaz el də çəkək də, qaz el. Rüfət əminin qaz el də bu, eləmi? Bərəkətli olsun qardaş. Allah bazarın versin. Neçəyədir bu dana? 2700. Nə qədər tola qardaş? 230. Bu? O da sizin. 580. Neçə? 1580. Allah bazarın versin. Qaqa bu neçəyədir? Çəkirəm də neçəyədir? Düz deyən ana qiymət. Qiyməti. 7 yarımı röy. 7 yarımı. Aşağı yuvarlı, süper dam aldım abi. Bu neçə qardaş, bərəkətli olsun. Sağ ol qardaş, 1000 manata deyirəm. 1000 manata deyirsən, ha? Xeyirli uğurlu olsun. Aşağı yerləri var da bunların yəni. Bəli qardaş, aşağı yer 900 manat. 900 manat. Bəs bunun nədir aşağı yer? 7-yə verərəm. 7-yə. Bərəkətli olsun qardaş, Allah pazarın versin. Çox sağ ol, təşəkkür edirəm. Neçəyədir bu balalini? 14.50-yə. Elə bir biraz ucuz deyilsən axı. Düz de, qiymətin düz de. Bərəkətli olsun qardaşım. Allah bazarın versin. Neçəyə danamızın qiyməti? Qiyməti? 18 yarıma. Nə qədər tola? 150 kilo, 155. Allah bazarın versin qardaş. Hörmətli izləyicilər, bu belə ürkək danalar var qardaş, 2300 manatdan deyil. (Gülüyor) 200-220 kilo dətləri var. Xeyirli uğurlu olsun. Neçəyə deyirsən qardaş? 15-ə. Saxlamağa gedir də bu düz deyil. Allah pazarın versin qardaş. Buna qoydun onu xeyirli. Olacaq xeyirli olsun. Bərəkətli olsun qardaş. Neçəyədir dana? 21-ə. Nə qədər tola? Burada da yanı. Allah pazarın versin. Bərəkətli olsun əmi. Neçəyədir? 3200. Nə qədər tolar buna? 470 kilo diri çəkisi bu. Qardaş, bərəkətli olsun. Allah pazarın versin. Neçəyədir bu ya şeytan ha? 2500. Nə qədər tolar təxmini? 120 kilo. Qaqa, nə qədər tolar? Qardaş, olar. 190. 190. Düyə neçəyədir? 2500. Qaqa, düyə neçəyədir? Düyə 1950. 1950. Boğaz
Reşat'ta olsun kardeş. Neçeyle danalar? Bunu 2-5'e deyelim, olmasın 2-7'ye de. Bunu 2-5'e. Ne kadar tola bunu? 200 kilo. 200 kilo. Bunu ne kadar tola? Onda 250. 250. Kimin 700 ha? Ben sonra o kardeş. Onda 2-6'ya. 2600. Ne kadar tola? 220 kilo. Kapında varsa nömre kaydı ile olan budur. İnşallah bunu da satarsan Allah'ın izniyle. Hürmetli izleyiciler. Babullar alınır, düğeler. 2150 manata bunu alıp kardeş. 2000 manata da bunu alıp. Hürmetli izleyiciler, bu böyle danalara bak kardeş, 19'a bunu deyir. 1850'ye de bunu deyir. 3 tane malına verir. 150 manata onu kesmeye verir. Hürmetli izleyiciler, böyle dişi danalar var kardeş, 950 manattan deyir. Buyurun bakın. Salam Öloş kardeş. Bereketli olsun. 2100'de danadır. Dana 2100'e. Dana da koronada. Ha, 2100'de dana. Satsan maşını laf etti karşı. Neyse verirsen bunu da. Danasız değil mi yoksa böyle? Danasız kardeş, dana başka. Danasız 4000. Dana ile bir yerde hala 6100 mahtı. O dana neyse, dana ne paracaklar? Evet, yani hele değil de 4000'lik tane. 4000 ne var? O lapede neyse mal vurmak olur. Lapede bak hele de hele eşek tane varsa bir alt tane, yed tane ama çörpe vuran da çok mal olur. Aşağı olar mı kıymeti alan olsa? Bak hayta razı aşağıdır. Yani nömrə də qeyd edəyək zəhmət olmasa. 968 7502 7502. Kuzun da çay, yutamır. Kuzun da çay. Karagel, katana çekersen de gelir eşek.